Elnur Hüseynov, uroloq-androloq. Uroloq-androloq Elnur Hüseynov 1984-cü ildə Azərbaycanın Lənkəran rayonu Haftoni kəndində anadan olub. Elnur Fərmanoğlu Hüseynov 2002-2008-ci illərdə Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsində ali tibb təhsili alıb. 2008-2010-cu illərdə Ukraynanın Kiyev şəhərində yerləşən Şupik adına diplomdan sonrakı akademiyasında Urologiya-andrologiya ixtisası üzrə klinik ordinatura keçib. 2010-2013-cü illərdə Elnur Hüseynov Ukrayna Urologiya və Seksologiya İnstitutunda aspirantura təhsili almışdır. Dünyanın bir çox yerlərində təşkil olunan Urologiya-andrologiya ixtisası üzrə kongres və simfoziumlarda iştirak edib, müvafiq sertifikatlarla təltif edilib. Elnur Hüseynovun əmək fəaliyyəti. Doktor Elnur Hüseynov 2015-2018-ci illər ərzində Medhouse klinikasında baş həkim və uroloq-androloq kimi fəaliyyət göstərmişdir. 2018-ci ildən 2020-ci ilin mart ayına qədər Medical Plaza klinikasında uroloq-androloq işləmişdir. 2020-ci ilin mart ayından etibarən Elnur Hüseynov Ege Hospitalda androloq-uroloq işində çalışır. Hal-hazırda həmçinin Ege Hospitalın direktoru vəzifəsində fəaliyyət göstərir. Doktor Elnur Hüseynovun əsas fəaliyyət istiqaməti. Uroloq-androloq Ukrayna tibb elmləri namizədi Elnur həkim tərəfindən cinsi zəiflik, başqa sözlə sərtləşmə problemləri, erektil disfunksiya, impotensiya, kişi sonsuzluğu, prostatit, erkən boşalma, cinsi yolla yayılan infeksiyalar, prostatın adenoması, Peyronə xəstəliyi kimi problemlər müvəffəqiyyətlə müalicə olunur. İş yeri Ege Hospital.